Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin tam mərkəzində yeni tikili 18 mərtəbəli binanın 13-cü mərtəbəsində ümumi sahəsi 84 kvadrat olan tam təmirli, qazlı, kupçalı mənzil təqdim edirik. Baxın, belə bir dəhlizi var. Dəhlizidir. Başlayırıq buradan. Mətbəx. Mətbəxin qarşısı balkondur. Bina tam yaşayışlıdır. 3 dənə lifti var. Burada otaqlardır. Santiago qovşaqları. Santiago qovşağı ayrı-ayrıdır. Hamam tualet ayrı-ayrıdır. İki otaqlı mənzildir. Burada isə qonaq otağıdır. Bina tam yaşayışlı binadır. Dayanacaq evin yaxınlığındadır. Düz yanından keçir. Məktəb, dükan, bazar, hər bir şey, marketlər. Xırdalan şəhərin tam mərkəzində yerləşir. İki otaqlı mənzil, 84 kvadrat. Burada isə balaca bir kravdovka kimi düzəldiblər. Kabinet deləmək olar. Qardinov deləmək olar. Kim necə istəsə. Qiyməti 80 min manatdır. Kupçalıdır. Tam təmirli, döşəmə parket. Hər bir şəraiti var. Ətraflı məlumat üçün 055-300-75-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.